sezon son oyunu olduğuna göre biraz geniş, hele diyeyim, tanışmak isteyelim oyun hakkında ve gördüğümüz işleri bile. Deməli, Xəzərlərin Kəran olarak ilin axırında gəncləşdirmə siyasətinə əl atanda çoxları düşündü ki, səhv oldu. Ama belə deyim, verilən tapışırıq gələn sezonu gənc futbolçuları heyətimizə qatmaq için əsasən üstünlük gənclərə verildi. Və inanıram ki, bu işin üzərindən layiqincə gələ bilmir. En azından onlar yığdığı bu təcrübəni gələn il komanda olduqları için inanıram ki, daha da yaxşı təmsil edilir. Üstəlik, Elmir Zəfərov 18 yaşında milli komandamıza dəvət alınması da bizi çox sevindirdi. İnanıram ki, 1-2 aydan sonra məhz Xəzər Lənkəran Akademiyasını yetirmələri bu siyahını biraz da belə bir artıracaq, genişləndirəcək. Bu yolda bizə daim kömək olan klubun prezidenti Maris Mənsimov, vice prezidenti Turun Nadirova təşəkkür bildirmək istəyirəm. İlk gündən olan hər belə deyim, dəstəyin biz daim hiss eləmişik. Üstəlik də yaxşı oyunlarımızda bizimlə seviniblər, çətin oyunlarda bizimlə bir yerdə həyəcan keçiriblər. Düşünürəm ki, məşqçi və rəhbərliyi arasında anlaşmamız alındı. Bu yolda bizə kömək olan bizim daim Lənkəran camiyəsinə təşəkkür bildirmək istəyirəm. Bizim azarkeşlərimizə təşəkkür bildirmək istəyirəm. İstər ev oyunlarında, istəyir səfər oyunlarında həmiş olan dəstəyini hiss eləmişim. Küsənlər də olub. Ama inanıram ki, oyunlarımıza gelmeseler böyle ürünlerimizle dönüyor. Onlar da inanmalıdır ki, gelen Xəzər Lənkəranı uğurlar için yeni simalardan başka öz yerini yetirmelerimiz, öz akademiyamızı yetirmeleri çiğin komandanın uğurlusu için çalışacaklar. Yaxşı oyunlarda layıklı kıymet verdiğimize göre, mən sizə media nümayəndələrinə teşekkür ederim istəyirəm. Bu işdə komandanın futbolçuları əsasən təcrübəlilər və gənclərə də hamısına təşəkkür bildirirəm. Oyuna gəldikdə isə simurla oyun. Belə oyunda məhz bir dənə gol hər şey həll edə bilərdi. Yaxşı momentlərimiz də oldu. Bunu istifadə edə bilmirik. Bu qədər.